Salam əzizlərim. Bugün mən sizi Qazaxıstandan salamlayıram. Gəlmişəm ana vətənimə və biz Aktübə şəhərinə uçmalıyıq. Hələ vaxt da var və qonaq evində qalırıq biz, yəni hoteldə. Bugün çünki axşam samolyotumuzda uçuruq. Biraz dedim ki, sizin üçün biraz çəkiliş edim, maraqlı olar sizin üçün. Bura Aktaun, yəni balacada aeroport, Azərbaycan aeroportu kimi deyil də. Yaxınlaşdırım sizin üçün. Belə. Və gəldik, qaldıq bura, biraz da çəkiliş edim. Burada Qazaxıstan da Aktau şəhəridir. Yəni Bakıdan Aktau'a hardasa 45 dəqiqə, ondan da azdır uçuş. Yəni Xəzər dənizindən uçuruq və düşürük Aktau'a. Belə deyək də, Azərbaycandan gözəl yeri yoxdur, o heç. Amma nə qədər olsa da indi bilirəm ki, yəni uşaqlar üçün də, yəni böyüklər üçün də maraqlı olar. Belə bir maraqlı maşın var burada. Gəlin yaxınlaşaq, baxaq. Mən əmimlə çıxmışam, ikimiz çıxdıq yola. İnşallah bugün axşam, gecə yəni öz şəhərimizə gələcək yerimizə çatırıq. Belə bir maşındır. Çox gözəl. Amma belə deyək də, o qədər Qazaxıstanda belə meşələr azdır, belə deyim sizə. Elə şəhər var ki, heç yoxdur, yəni. Ancaq düzənlik yerdir, yəni step deyilir də, yəni bitməyən, qutarmayan, belə deyək. Yəni özünüz də görürsünüz də, bax, açıqlığı görsədim sizə. Görürsünüzmü? Düzənlikdir, heç belə, yəni bilmirəm, Azərbaycan dilində step necə deyilir, amma bax, görürsünüzsə, görsədirəm sizə. Baxın, bax, bu şəkildədir. Görürsünüzmü? Açıqlıqdır, düzənlikdir, bax bu şəkildə. Yəni ağac yox. Məsələn, Almatı şəhərində bəli, dağ, yəni belə deyək də, rayon olduğuna görə ora çox qəşəngdir, yəni. Ora həm meşələri, gözəl təbiəti var. Amma bu Aktau tərəf çox, yəni SSR vaxtından qalan evlərdir də, yəni belə yeni bir şey yoxdur ki, də deyəsən ki, novostroykalar, yəni çox azdır Aktau şəhərində, yəni belə bir otelimizdir bizim. Elə maraqlı bir şey yoxdur. Və hardasa hələ ki buradayıq, hələ çatmamışıq evimizə. İnşallah sağ-salamat da bugün çatarıq. Mütləq sizinlə paylaşaram. Bilirəm ki, sizin üçün də maraqlıdır. Arzu müəlliminiz hardadır? Biraz çəkiliş edim sizin üçün. Və biraz da otelin içində sizə çəkim görsədim. Aeroport oteldir. Çox bahalı bir yerdir. Vəbşə Aktau şəhəri çox bahalıdır. Yəni burada şəhər də çox uzaqda aeroportdan deyə o qədər bahaçılıqdır. Yəni təsəvvür eləyə bilməzsiniz. O qədər bahalı bir yerdir. Yəni gedək. Belə bir maraqlı. Belə maraqlı burada. Girirsiniz içəri və belə gözəl. Gəlin içəri daxil olaq.
Elə bir resepsiyonda burada. Balaca, çox təmizdir, çox qəşəngdir, gözəldir yəni. Burada da otaqları da hamısı təmiz. Mağazadır. Burada da kafe barı da var. Burada mağazası. Burada da her şey pahalıdır. Çok pahalı. Yani videonun altında yazacağım ki Tingi. Burada Tingi işləyir də bilirsiniz. Onun məzənnəsini yazaram. Hesablayıb baxarsınız Azərbaycan qiyməti ilə necədir. $19.500 tengedir. Görürsünüz. Burada kofe aparatları. Suları. Burada balaca bir kafeydi hardaki. Temiz köşe. Samsat 400 tengedir. Totlar 550. Yani məzənnəsini yazaram. Baxarsınız. Hani hesaplayarsınız, baxarsınız ki necə də burada, yəni çox bahadır hər şey. Çox qəşəng. Yəni bizə də zavtrak, səhər yeməyini pulsuz, yəni pula yəni daxildir belə deyək də bizim qalmağımız, yəni bir sutka şəkildə. Yəni təsəvvür eləyin ki, bir sutkada, yəni ondan da az biz $70 pul vermişik də belə deyək. Elə. Baxın düzənliyə. Burada da təmizləyicidir. Çox qəşəng masa var. Bu da xəməkdir, amma yerindən çıxmır. Elə yeyib yatır deyir səhərdən axşama kimi. İstəyirəm ki çıxa, sizin üçün çəkəm, amma çıxmır. Tonti, Tonti çıx görək. Buna da fikir verin. Bu da yeridir onun. Xəməkdir. Işıqla çəkirəm çünki qaranlıqdır deyə çıxmır, yeyib yatır. İstədim ki çıxa yerindən, heç olmasa sizə görsədim bunu. Çıx görün yerindən. Çıxmır. Hələ bir bu gözəlliyə də baxın. Akvaryumdur, içində görün nə gözəl balıqlar var.
Biraz yakınlaştıralım. Ya bak burada. Hı hı. Gelin indi buna baxaq. Tak, mənim üçün oyatdılar. Xəmiçok. Çıx görək. Hayır. Ya, tam aksalına yedirsin. Aha. Şöyle. Görürsünüzmü? Bax buna xəmiçok deyilir. Mən bilmirəm Azərbaycan dilində nə deyirlər, amma da. Qoyarsınlar da. Ayağı. Сесинец. Hı hı. Нет. Вот у вас камера тут, а, вот. А, вот так вот, ага. Hı hı.